Yeni Günəşli qəsəbəsi V massivində tam yaşayışlı binada ümumi sahəsi 55 kvadrat olan 2 otaq studiya təzə təmirli mənzil satılır. Mənzilin qonaq otağı, mətbəx, zal bir yerdədir. Mənzil bütün mebellərlə birlikdə satılır. Təmirdən sonra yaşayış olmayıb, mebellər hamısı təzədir. Dəhlizi, giriş qapısı, dəhlizin döşəməsi qranit mərmər stil döşəmə ilə təchiz olunub və bura mənzilin yataq otağı. Yataq otağının ölçüsü normaldır. Həm qonaq otağından, həm yataq otağından eyvana çıxışı var. Mebellər də tam yığılıb yataq otağında. Yataq otağının yanında mənzilin camaşır otağı yerləşir. Paltar yuyan burada nəzərdə tutulub və mebelləri yığılıb. Və mənzilin ümumilikdə olan sanitar qovşaq. Bütün aksesuarlar yığılıb sanitar qovşaqda, hazır vəziyyətdədir. Əziz izləyicilər, gördüyünüz bu mənzil 17 mərtəbəli binanın 5-ci mərtəbəsində yerləşir. 55 kvadrat ümumi sahəsi var. 2 otaq studiyadır. Təzə təmirdir. Təmirdən sonra yaşayış olmayıb, mebellər də hamısı təzədir. Sənəd çıxarış qiyməti 125 min manat. Kimin əlavə sualı olsa buyurub zəng eləsin. Sağ olun.